İnternet xəttinin çəkilməsi pulsuz həyata keçiriləcək. Aslan xidməti isə bugündən zərər çəkənlərə səyyar xidmətə başlayıb. Aslan xidmət yanan binanın sakinlərinə Binəqədi rayon polis idarəsinin 5-ci bölməsinin həyətində səyyar xidmət göstərir. Sakinlərə ilk növbədə dövlət tərəfindən ayrılan müvafiq kompensasiyanın ödənməsi üçün nəzərdə tutulan arayışlar hazırlanaraq verilir. Səyyar Aslan xidmət sakinlərin yanan bütün sənədləri verilənə dək davam edəcək. Günün birinci yarısı artıq 70-ə yaxın müxtəlif sənədlərlə bağlı müraciətlər daxil olub. Bu müraciətlər əsasən şəxsiyyət vəsiqələrinin bərpası, çıxarışların, sürücülük vəsiqəsinin bərpası ilə bağlı xidmətlərdir. Onu da qeyd edeyim ki, yəni xidmət həftə içi səhər saat 10:00-dan axşam 20:00-dək, şənbə və bazar günləri isə 10:00-dan 17:00-dək nahar fasiləsi olmadan həyata keçiriləcəkdir. Həmçinin yanğın zamanı zərər çəkmiş insanların içməli su və göstərilən kanalizasiya xidmətləri ilə bağlı indiyə qədər olan borçları Azərsu tərəfindən silinib. Eyni zamanda mənzilləri təmir olunana dək harda yaşamalarından asılı olmayaraq istifadə edəcəkləri bu xidmətlərin haqqı da qurum tərəfindən ödəniləcək. Bundan başqa və gələcəkdə bildiyiniz kimi həmin binanın yenidən qurulması, zamanı həm su təchizatı sistemləri, həm kanalizasiya sistemləri tamamilə yenidən qurulacaq. Və gələcəkdə həmin binanın sakinləri də 24 saat fasiləsiz dayanıqlı keyfiyyətli içməli su ilə təmin olunacaq. Analoji addım Rabitə və Yüksək Texnologiyalar Nazirliyi də atıb. Belə ki, faciənin baş verdiyi binanın sakinlərinin bütün telefon və internet borçları nazirlik hesabına ödənilib. Həmçinin qarşıdakı aylarda məskunlaşacaqları istənilən yerdə və mənzilləri təmir olunduqdan sonra öz evlərində telefon, o cümlədən internet xətlərinin çəkilməsi pulsuz həyata keçiriləcək. Hər işimizi, yəni sağ olsun, maraqlanırlar da, bax indi bu hər sağ olsun. Yəni biz dövlətimizdən, dövlət başçımızdan da ona görə razıyıq ki, bizim faciəmizi çox ürəkdən qəbul edib bizə yardım edir. Biz mənəvi ziyan çəkmişik, o bizə mənən köməkdir. Prezidentimiz bizə mənən kömək eləyir. Sağ olsun. Binada yaşayan ümum təhsil müəssisələri şagirdlərinin siyahısı isə Təhsil Nazirliyi tərəfindən Binəqədi rayon icra hakimiyyətində təşkil edilən qərargaha təqdim olunub. Belə ki, siyahıda adları olan şagirdlər ailələri ilə birgə müvəqqəti məskunlaşdıqları ünvana yaxın məktəblərdə təhsillərini davam etdirəcəklər. Günay Məmmədova, Elmar Əbilov, Elvin Hacıyev, Carçı.